Salam değerli TikTok və YouTube Short videosunun izləyiciləri. Baxın, geniş həyətə bacaya malik olan, baxın, su çəninə qədər daşdan hazırlanmış, nar ağaclarından tutmuş, üzümündən tutmuş, hətta qızıl güllərinə qədər mövcud olan şəxsi evimizin təqdimatındayıq ki, şirin su, qaz, işıq hamısı daima mövcuddur. Bax, burada bütün minutkamızı görmüş olduğunuz kimi kombi sistemimizdə dəyərli izləyicilərimiz, yallah deyirik. Daxil oluruq bizim geniş eyvanımıza. Bax, görmüş olduğunuz kimi dəyərli izləyicilər, xanım təbii ki, toz tozanaq olmasın deyə oraları pərdə ilə bağlayıb, təbii ki, istəyə uyğun buraları qəşəng açırsınız, daha da işıqlı edə bilərsiniz. Bura bizim evimizin geniş olan eyvanıdır ki, dəmir barmaqlıqlarımıza qədər hər bir şey mövcud şəkildədir. Sanitar qovşağımızı göstərmək istəyirəm ki, dəyərli izləyicilərimiz, çox səliqəli, çox təmiz. Kafel metlağından tutmuş, aksesuarlarına qədər hər bir şey mövcuddur. Ya Allah deyirəm, evimizin içinə daxil oluruq. Evimiz həqiqətən də çiçək kimi bir evdir. İçəri daxil olduq dəyərli izləyicilərimiz, tavan hündür olan qəşəng, gözəl bir dəhlizimiz mövcuddur ki, divar kağızlarına qədər, internet sisteminə qədər burada da hər bir şeyimiz mövcuddur. Və xanımlarımızı nəzərə alaraq ilk öncə mətbəximizə daxil oluram ki, dəyərli xanımlarımız, gözəl xanımlarımız, baxın, belə bir geniş dolablara da malik olan mətbəximiz mövcuddur ki, çox müsbət aurası var. Burada dadlı yemək bişirməmək qeyri-mümkündür deyirəm. Daxil oluruq yataq otağımıza. Bura bizim geniş yataq otağımızdır ki, dəyərli xanımlarımız, istədiyiniz ölçüdə yataq dəstərini yığa biləcəyiniz genişliyə malikdir. Tavan hündürdür. Təkrarlayıram ki, evimizin çox qəşəng müsbət aurası var. Salam ay dayıcan, xeyirli olsun inşallah. Allah alana da, satana da xeyir versin. Bura bizim üz ağardan qonaq otağımızdır ki, qonağınız, qaranız gəldiyi zaman rahat bir şəkildə qarşılaya bilərsiniz. Həqiqətən də üz ağardır. Və dəyərli izləyicilərimiz, bunu göstərmək istəyirəm ki, görürsünüz, radiatorlarımıza qədər hər bir şeyimiz evimizin içində mövcuddur. Daxil oluram digər yataq otağımıza. Təkrarlayıram, yataq otaqlarımız həqiqətən də ölçü olaraq çox qəşəngdir, çox genişdir. Dəyərli xanımlarımız, istədiyiniz ölçüdə yataq dəstərini rahat bir şəkildə yığa bilərsiniz. 055 570 96 40 əlaqə nömrələrimdir. Day, belə yerdə nə deyirlər? Allah Allah xeyir versin. Amin. Satana. Amin.